Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İyulun 14'ü saat 10.55 radelerinde Rusya sülhməramlılarının müvəkkəti yerleştiği Azərbaycan ərazisindeki qeyri-qanuni erməni silahlı dəstələr tərəfindən ordumuzun Şuşa və Xocalı rayonu istiqamətlərində yerleşen mövqeləri atıcı silahlardan ateşə tutulub. Bununla bağlı Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Bundan başqa saat 13.39'dan 13.50'ye de Ermənistan silahlı qüvvələrinin bölmələri Vedi rayonunun Azərdəyən Yaşayış məntəqəsi istiqamətində yerleşen mövqelerinden Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Sədərə İrani Heydarabad yaşayış məntəqəsi istiqamətində yerleşen mövqelerini atıcı silahlardan ateşə tutub. Ordumuzun bölmeleri tərəfindən qeyd olunan istiqamətlərdə cavab tədbirləri görülür.